Ve bugün Azərbaycan Xalq Cumhuriyyətinin qurucularından olan Məhəmməd Əmin Rəsulzadənin anadan olmasının 139-cu il dönümüdür. Gənc yaşlarında sosial demokratlarla birgə Hümmət Təşkilatının yaranmasında iştirak edən, çarizmin təqiblərinə məruz qalaraq 1909-cu ildə İrana mühacirət edən Rəsulzadə bir müddət orada İrani Nou qəzetinin baş redaktoru kimi çalışıb. Məşrutə inqilabı yatırıldıqdan sonra Türkiyəyə mühacirət edib. Müsavat Partiyası Mərkəz Komitəsinin sədri olan Məhəmməd Əmin 1918-ci ildə Fətəli Xan Xoyski ilə birgə şərqdə ilk Respublikanın yaradılmasını rəsmi şəkildə elan edib. Bolşevik işğalından sonra həbs edilib. Stalinin təkidlərinə baxmayaraq, Sovet hakimiyyəti ilə əməkdaşlıqdan imtina edərək SSR-ni tərk edib. 1955-ci ilin martın 6-sında Ankara'da dünyasını dəyişib. Azərbaycan Xalq Cumhuriyyətinin qurulmasının 100-cü ili münasibəti ilə Prezident İlham Əliyev tərəfindən 2018-ci il Cumhuriyyət ili elan edilib.